həmişə o şəhidlərin ruhu sizi qorusun, sizin məktəbin qorusun. Allah Taala sizi var eləsin. Borcumuz. Buyurun. Borcumuz. Allah rəhmət. Cəmaləddin Türbəndəoğlu Məmmədov 1988-ci il aprelin 21-də Ağcabədi rayonunun Kütlər kəndində anadan olub. Azərbaycan ordusunun kiçik çavuşu olan Cəmaləddin Məmmədov 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Şuşa, Füzuli, Xocavənd və Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Cəmaləddin Məmmədov Cəbrayıl döyüşləri zamanı şəhid olub. 2 oktyabr 2020-ci ildə Ağcabədi rayonunun Şəhidlər Xiyabanında dəfn olub. Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə 6 medal və 1 ordenlə tərtib olunub. Allah bütün şəhidlərimizə rəhmət eyləsin. Onların ruhu qarşısında baş əyirik. Göz açdı dünyaya bir igid oğlan. Hamıya çox sevinç gətirdi o an. Bayrama bələndi lap Ağcabədi. Adını tarixə saldı əbədi. Cəmaləddin idi həmin qəhrəman. Tarixi qanıyla yazdı oynan. Döyüşə könüllü getmişdi özü. Heç nədən qorxmurdu igidin gözü. 42 əskərə komandir oldu. İgidlik göstərib qəlblərə doldu. Üzbəüz döyüşdə o qalib çıxdı. Düşmənin leşini üst-üstə yığdı. Son döyüş yerləri oldu Cəbrayıl. Qəfildən üstünü kəsdi Əzrail. Erməni gülləni ot dəkələdi. Hamısını yerində qana bələdi. Su kimi yerlərə axdı qanları. Vətənin uğrunda getdi canları. Tarix unutmayır qəhrəmanları. Unutmaq olarmı bu insanları? Salam şəhid anası. Mən də sənin bir balan. Olmasam da qəhrəman, Şuşa, Kəlbəcər alan. Sənin oğlun tapşırır. Səni mənə yol aldı. Məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası. Sən necə qürurlusan. Dağ boyda oğlun gedib yenə də dik durmusan. Ağappaq saçlarından nur yayılır, nur ata. Hər zaman qürurlu ol, həmişə dik dur ata. Salam şəhid bacısı. Dağ gördün, dağ itirdi. Üzü nurlu bir igid, arxa dayaq itirdi. İndi bütün igidlər qardaşındır ay bacı. Sən şəhid bacısısan, sənə yoxdur tay bacı. Salam şəhidin yarı. Bilirəm, darıxırsan. Bir ümid gələr deyə pəncərəyə baxırsan. Bilirsən, gəlməyəcək. Yol yoxdur daha geri. Şəhid olub igidi. Cənnətdir onun yeri. Salam şəhid övladı. Boynunu bükmə qəti. Çünki heç bükülmədi atanın şux qaməti. Allah bütün şəhidlərimizə rəhmət. Çox sağ olun. Titrək əllərinə alıb şəklini. Ah çəkib ağlama şəhid anası. Dizlərinin üstünə əyib belini. Sellər tək çağlama şəhid anası. Baxırsan gəldiyi cığıra üzə. Quzu otardığı çəmənə düzə. Yaralı könlünü hey üzə-üzə. Dünyanı dağlama şəhid anası. Dinlə məni, düşün biraz. Minlərin son nəfəsiyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Keçsə də çox uzun zaman. Düşmənə dilədən aman. O ordunun mərkəsiyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş. Məni bilənlərdən soruş. Cəsarətli o mərd duruş. Kimsə tez unudulmuş.
sahibin xatirəsiyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namusu Qarabağın şah babamın nəvəsiyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Hilallı ulduzlu, şanlı bayrağın, kölgəsi qovuşdu vətən daşına. Artıq ağlamağın səbəbi sevinç, xoşbəxtlik qarışdı gözün yaşına. Tutub Füzulidə zəfər bayrağın, muğamın ocağın Şuşaya qədər, sancıb bəzəyərək vətən torpağın, çaldıq haqq uğrunda şərəfli zəfər. Türkün ayaq izi dəyən torpağa, qarışsa şəhidin qanı vətəndir. Üç rəhli bayrağımın kölgəsi dəyən, yurdun hər qanışı yanı vətəndir. Qorxunu qorxutduq biz özümüzdən, artıq qurd balası yurduna dönüb. Bu yanda ədalət işığı yanıb, o yanda nahaqqın ocağı sönüb. Bitdi 30 ilin həsrət nəğməsi, qələbə ordumun, zəfər xalqımın. Biz yumruq kimi ayrılmaz olduq. Bu haqq savaşıydı şanlı ordumun. Qarabağ Azərbaycandır, bu müqəddəs yurt tutanı. Gəl gör gülü, gülüstanı, torpağı şəhid canı. Suyu tökülən qandır, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Ha, gelin. Analar bu gözle. Bacılara hayır dua versin geçsin. Ha, dua. Geçmeyin. Sen gel. Allah'ın Bismillahirrahmanirrahim. Allah bu şehirlerden yedin. Gel. Gel. Azərbaycanın müqaviməti ziyarətə analardı, ziyarət edirlər. Allah şəhidlərimizi ruhu şad eləsin, məqamlarını uca eləsin, analarını səbir versin, aləməni Allah hamısına rəhmət. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, Allah köməyiniz olsun. Hər birimizə Türbən də, buyur sən bir şəhid atası olaraq bugün Cəmaləddinin 5-ci il
dönümüdür, anım günüdür. Elə də Ağcabədi rayon Muğanlı kəndinə Haqqa yığışmışıq Qəhrəmanlar Parkına. Yəni söhbət yox ki, bu işlərdə bizə dəstək olan başda Seyid Elman qardaşımızdır. Çox sağ olsun ki, hər bir an biz şəhid ailələrin yanında olub bizə bu cür möhtəşəm işləri görürdü. Allah kömək olsun qardaş. Amin. Buyurun, ürək sözünüz varsa buyur deyin. Bizim hamımıza məlumdur ki, oğlum Cəmaləddinin 5-ci il dönümüdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi burada toplaşanlar hamısı demək olar ki, şəhid ailəsidir. Bütün şəhid ailəsinin Allah Taala həmişə sağlam eləsin. Onun canı sağ olsun ki, bax belə gəlib deyib balalarımızı ziyarət eləyirik. Mən elə dövlətimizə ümumiyyətlə arzu eləyərəm ki, bizim dövlətimizdə bir də müharibə deyilən şey olmasın. Ata-anaları göz yaşlı qoymasın qala. Ona görə ağır dərddir bu. Əksi halda bizim uşaqlar demək olar ki, ölkənin ərazi bütövlüyü uğrunda döyüşdə şəhid olublar. Yəni Allaha şükür ki, başqa işlərdə olmayıblar. İndi qardaş, biz hamımız şəhidlərə həmişə dua eləməliyik, qazilərimizə can sağlığı, uzun ömür arzu eləməliyik ki, xəstələri də sağlam olsunlar. Ayrı nə də bilərəm, ay mübariz. Sizlərə də təşəkkür eləyirəm ki, bugünkü bir yerdə olduq. Bu çəkilişləri də aparan sizlərsiniz. Bizi və şəhidlərin ruhu şad olmaq üçün onları da siz paylaşırsınız. Çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Məqamları uca olsun. Bu günləri Cəmaləddin balamızın il dönümüdür. Onun ziyarətinə Muğanlı Parkına yığışmışıq, Şəhidlər Parkına. Allah bu parkda kimlərin əzab, əziyyəti varsa, Allah onları yaşasın. Allah onları qorusun. Şəhidlər sevən insan hamısı şəhid ailələrinin əzizidir, yaxınıdır. Kimsə şəhidinə dəyər verirsə, Allah ona dəyər versin. Siz də çox sağ olun, Mübariz müəllim. Allah köməyiniz olsun. Sizin bu parkda böyüyəməyiniz var. Allah sizi qorusun. Çox sağ olun. Allah köməyin olsun. Əlbəttə ki, bu işlərin başında duran Seyid Elman qardaşımız olubdur. Biz həmişə sizinlə komandası olaraq. Onun üçün də siz də çox sağ olun dəyərləndirdiyinizə görə. Allah yəni dinimizdə, Quranımızda var ki, haçansa yəni xiyaban yoxa çıxacaq, amma park əbədi olaraq. Qəhrəmanlar ancaq parklarda yaşamalıdır. Onun üçün də Allah şəhidlərimizin ruhunu şad eləsin. Buyur, əlavə nə sözünüz olsun? Əlavə odur ki, o Sevmət Elman qardaşımın balasına Allah rəhmət eləsin. Amin. Ona görə biz deyirsən, o bizimlə oldu. Axıra qədər də bu işlərdə, o yüksək səviyyədə bu işlərdə çalışdı. Və demək əsiyə gətirildi. Allah onun balasını qən-qən rəhmət eləsin. Allah dövlətimizi qorusun, dövlət başçımızı qorusun. Bizi yaradan Allah, bir də bizim Azərbaycan xalqına pis gün göstərməsin. Amin. Amin. Allah şəhidlərimizə rəhmət. Amin. Amin. Gedəyin.